Məncə göstərilir. Yəni necə? Yəni müəyyən maddi baxımdan göstərilir də, özüm də şəhid ailəsiyam. Bir ki, əmim itkin düşüb Qarabağ müharibəsində. Yəni bu barədə qayğı göstərilib bizə də. Yəni düşünürəm ki, yəqin ki, hamıya bu cəhətdən qayğı göstərilir. Qanə eləyir bu qayğısı? Eləyir. Yetərincə qayğını valla deyə bilmərəm necə. Ümumiyyətlə göstərilir, yəni bəlli bir sistem var ki, qan pula ayrılır və yaxud kömək yardım edilir. Amma neqativ hallar da çoxdur. Düzdür, prezidentimizi mən günahlandırmıram, amma bəzi qurumlar var ki, göz ardı eləyirlər, çox fikir vermirlər. Məsəl üçün, get-gələ salırlar. Eşidirik, yəni belə şeylər də olur. Amma mütləq olmalıdır, yəni qayğı mütləq olmalıdır. Çünki müharibə dövründə yaşayırıq, ən azından insanlarda motivasiya olmalıdır ki, səhərsi hər an müharibə ola bilər də. Yəni müharibəyə analar oğullarını, məsəl üçün ailələrini necə deyək, ürəklə yola salsınlar. Bilsinlər ki, dövlət durur da arxasında ailənin. Yəni bunu ailəni qoyub gedirsə, dövlətə arxalanıb getsin. Ona görə göstərilməlidir qayğı. Məncə orta, yəni deyim ki, yüksək dərəcədə eşitməmişəm. Məncə göstərmir. Çünki prezident şəhid ailələrinin özü üçün yəni müəyyən miqdarda pul yığdı və hal-hazırda da şəhid ailələrində həmin pulu vermirlər. Hətta 11 min pul məqləb yığılmışdı və bu məqləbdə pul hələ də şəhid ailələrində deyil. Hələ də qan pulu axtarırlar şəhid ailələr. Nəyə görə sizə verilmir? Nəyə görə? Yəni heç artıq yəni bir insan ölüb və bitdi, Allah rəhmət eləsin deyirlər və bir həftə, bir ay, bir ildən sonra həmin insanlar unudulurlar. Çünki yetərincə qayğı yoxdur, yetərincə baxmırlar yəni həmin ailələr. Yox, yəni dövlət yetərli qayğı vermir. Məsələn, bildiyim qədərilə xarici ölkələrdə yəni dəqiq qiyməti bilmirəm, yəni böyük miqdarda pullar ayrılır şəhid ailələrinə, amma bizdə yəni o qədər deyil. Yəni bizdə heç ayrılır sənəd üzərində yəni verilmir. Siz də bu üç günə şəkildə dövlət. Azərbaycan dövləti yəni bunu səbəbkardır və əsasən o pulları yeyirlər də bir sözlə. İranda verilir. Onlar iki şəhid olubdular, vətən üçün gedibdilər. Və hərbidə şirkət edibdilər, ölübdülər, şahid olubdular. Bunların ailənə baxarlar. Amma o əndazəsi gərək baxarlar, nə qədər çox baxsalar yeri var. Çün biləxərə məmləkət üçün gedibdilər. O ölkənin hifz olunmağı üçün, o ölkənin namusu üçün gedibdilər. Xeyr. Çünki illərdir 11 min pul verilməlidir əslində şəhid ailələrinə, amma illərdir həmin pulları ala bilmirlər. Hazırda da sanksiyalar keçirilir, aksiyalar keçirilir bildiyimə görə. Eşitmişəm, yəni prezident aparatının qarşısında gedir, aksiya keçirilər, amma həmin pulları götürə bilmirlər. Şəhid ailələrinə dəyər verilir. Açıq desəm, hər şey göz qabağındadır da. Məsələn, şəhidlərimizə istifadəyə verilən binalar, yaşayış mənzilləri verilir. Düzdür, müəyyən nöqsanlar da var, şəhidlərimizin müəyyən yaddan unudulan da var, məsəl üçün, var belə bir şey. Amma mən elə gəlir ki, bunları çox da belə geniş çitmək lazım deyil. Yox, göstərilmir də. Göstərsə, necə deyim, qan pullarını alardılar elə etsin yox. Şəhid ailələri. Yəni, məncə göstərilmiş, nə bilim.